farmakologiya və s. sahəsində aparılmış nəticələr onu göstərir ki, bugün tutaq ki, xalq təbabətinin və əslində qalanda əsl təbabət o sayılır. Çünki 18-ci əsrdən, 17-ci əsrdən bu yana dərman yox idi. Sonradan yaranmış şeylərdir dərman. O təbabət demək olar ki, yatıb bizdə. Məsələn, Tibetdə, Orta Asiyada bu çox geniş yayılıb. Yaxşı da istifadə də olunur. Amma Avropa və bizim ərazilərdə demək olar ki, yoxdur. Bu mənada demək olar ki, sıfırdır. Və buna görə çox böyükdür ki, hər bir ölkə öz ərazisində apiterapiyanı, fitoterapiyanı, ümumiyyətlə xalq təbabətinin digər sahələrini inkişaf elətdirərək bir mübadilə, fikir mübadiləsi, bir ağıl mübadiləsi, elm mübadiləsi çox gözəl şeydir. Çünki Qafqazda bitən bitkilərin tərkibləri və yaxud da Aralıq dəniz sahil ölkələrində bitən bitkilər, eləsi var burada bitməz, eləsi var orada bitər. Bunu araşdırmaq önəmlidir. Ümumiyyətlə, alternativ tip və tamamlayıcı tip. Bir də holistik terapiya var da. Məsələn, ruhi olaraq, cismi olaraq, fiziki olaraq xəstə və xəstəlikdən söhbət gedir. Xəstəliyin tam şəkildə, komanda şəklində müalicəsi holistik terapiyaya aiddir. Yəni, xəstəyə psixoloji kömək də lazımdır. Mütləq. Onun diyeti də önəmlidir, onun cismində baş verici dəyişiklik də önəmlidir. Ruhi olaraq da dəstək terapiyası var. Bu tiplərin içərisində fitoterapiya, apiterapiya, litoterapiya, daşlarla, psixoterapiya, bunlar hər biri tamamlayıcı tibbin içərisində olan bir tipdir və artıq Amerikada belə bir kafedra da var. Alternativ tip isə odur. Məsələn, bu tamamlayıcı tipdə belə bir şeydir. Xəstənin şəkəri var, sən deyirsən ki, şəkər dərmanlarını içirsən, yanaşı, məsələn, qaragiləni və yaxud da toxumsuz lobyaqını və yaxud da bir sıra bitkiləri iç, həmin o içəcəyin dərmanın sayı və qramı azalacaq. Bunlar tamamlayıcı tibbə aid olandır. Yəni, bunu biz daha çox önəmsiyirik. Bir də var alternativ tip. Alternativ tip o deməkdir ki, sənin şəkərin var, şəkər dərmanlarını qoy kənara, ancaq bitki istifadə et. Burada biraz uzlaşma doğru deyil. Nəyə görə? Çünki hansı şəkərdir, hansı bitkini verəcəksən, hansı dozada verəcəksən, insanın çəkisi nə qədərdir, klinikası necədir, şəkərli diabetdə hansı bitkiyə cavab verə bilər. Ona görə biz tamamlayıcı tibbi daha üstün sayırıq. Həm ənənəvi tibbin, həm xalq təbabətinin. Bunlar müştəri şəkildə daha yaxşı təsir göstərir. Biz bunu ümumiyyətlə bir neçə konferanslarda da çıxışımızda olunub ki, apiterapiya, fitoterapiya bunun bir bazasıdır. Amma önəmli olan həqiqətən də fitoterapiyadır. Çünki apiterapiya əsasını, məsələn, müalicəvi məzunların əsasını nə təşkil edir? Bitki və arı məhsullarından bal və yaxud da propolis və ya digərləri. Sonra bəzi bitkilərin və arı məhsullarının gündəlik istifadə qaydası var. Onlar məsələn artıq protokollaşır. Daha insanlar belə yanaşmayacaq. Sən qonşuma 5 qram kömək eləmişdi, sən də onu uşağa ver 5 qram kömək eləyəcək. Belə bir şey yoxdur. Və yaxud da hamı bir xörək qaşığı atır. Bir xörək qaşığı. Elə bitki var, yüngüldür. O bir xörək qaşığında 10 qram gəlir. Elə bitki var, köküdür. Məsələn, eləsi var qabığıdır, palıd qabığıdır. O gəlir 20 qram. Bir xörək qaşığında ikisi eyni gəlməz axı. Onlar doğru deyil. Və yaxud da insanın sidiyinin pH-ı mühiti necədir, qanın pH-ı mühiti necədir, böyrəklərinin işləmə mexanizmi. Çünki içəcəyi necə gedəcək? Bunlar önəmlidir.